Maqlar yayın ən isti qızma günləri davam edir. Aktiv dinamik gənclər isə istirahat axtarışındadırlar və bir qrup belə gənclərin toplaşdığı bir məkandayım hal-hazırda. Yəni mən bugün Bakı Tenis Akademiyasındayım. Kortda gəncləri görürük, onlar da tenis oynayırlar. Mən gedə yaxınlaşıb görək onlar niyə məhz tenisi seçiblər. Üç il yarımdır tenisle məşğul oluram. Çox hoşuma gəlir bu idman növü. Niyə? Çünki valideynlərim də bu idman növü ilə məşğul olublar. Sporta, потому что ну как-то мне родители играли. Uşaqlıqdan baxıram tenisə, televizorda baxıram. Ona görə marağım var idi. Gəlib oynamışam və xoşuma gəldi. Hal-hazırda açıq tenis kortlarının birindəyəm və yanımda gənc tenisçi dostumuz Elman var. Elman, gənclərin tenisə olan marağı nə dərəcədədir? Axır vaxtlarda düzün deyək, çoxalıb. Ona görə cütlüklər çox gəlir. Belə qızlar da çox gəlir, oğlanlar da çox gəlir. Elman, yəqin bütün gənclərə maraqlıdır da. Burada boş vaxtlarını keçirmək üçün bir saat tenis oynamaq gənclərə neçə başa gələr? Hal-hazırda Bakı Tenis Akademiyasında qiymətlər bağlı kort. Bağlı kort 30 manatdır. Açıq kortlar 20 manatdır. Mən bildiyimə görə bağlı idman növüdür tenis. Bəli, tenis çox bahalı idman növüdür. Məsəl üçün, raketkaların qiyməti, bu raketkanın qiyməti 205 manat. Normal profesional raketka 160-170 manatdan başlayır qiymətləri. Bir də ki, tenislə məşğul olanda ən əsas krasovkalar tenis krasovkaları olmalıdır ki, zədə almamaq üçün. Bəs sədərdən danışdın da Elman, ilk dəfə tenislə məşğul olan bir gənc üçün də yəni hansı məsləhətlər verərdin ki, onlar zədə almasın? Onu deyə bilərəm ki, məsəl üçün gələndə biraz razminka eləməlidirlər, biraz əzəllərin isindirsinlər, sonra çıxsınlar. Ona görə kort biraz sərt kortdur, həm də ayaqlarda zədə, əsasən ayaqlarda zədə olur. Birinci dəfə gələndə çox cəld hərəkətlər eləməsinlər, ona görə bir 2 həftə sonra hər yerləri ağrıyacaq. Gəl ilə düzgün vurma qaydalarını gənclərimizə öyrədək ki, onlar da ilk dəfə gəlib məşğul olmaq istəyəndə çaşmasınlar, yenə də zədə almasınlar. İndi görsəyəcəm raketkanın düzgün tutuluşu. Necə tutmaq lazımdır? Məsəl üçün, raketkanı cürbəcür tutmaq olur. Profesionallardan da, məsələn, bu İspan xvatkasıdır. Bu normal zapadını deyirlər, qərbi xvatka deyirlər. Belə tuturlar. Məsəl üçün, ən optimal yaddan çıxarmamaq üçün raketkanı belə düz tutursun paralel yerlə, əli hələ bir ki, raketkanın üstündən bu tutacağına tuturuq. Tutacağından tuturuq və bu normal tutuş qaydasıdır. Bu əsas zərbədən əvvəlki Vəziyyət. Top çatmamış, bəli. Hələ bil ki, bu yer hələ bil ki, zərbə nöqtəsidir. Bu isə qutaracaqdır, zərbənin qutarmadır. Ayaqlar biraz aralı olmalıdır. Vurduq, atdıq, vurduq. Rahat. Rahat, elə bir paralel, vurma anı paralel setka ilə olmalıdır. Ayaqlar. Bax belə, bugün də Maq İdmanda rubrikasında mən Əli sizə tenis haqqında danışdım.